Salam dostlar, bugün biz sizinlə dərs 34, dərs 34 bitkilərdə tənəffüs dərsini keçirik. Baxaq, maraqlı bir dərsdir. Burada da yarısı düşüb. Baxaq, öyrəndiklərinizi tətbiq edinə. Öyrəndiklərinizi tətbiq edində deyir ki, köçədən istifadə edərək cədvəli tamamlayın. O da sizin dərsdə tənəffüs prosesləri arasında hansı əlaqələr var? Hansı şəraitdə baş verir müqayisə meyarları? Yalnız işıqda gedir, tənəffüsdə daima, mən burada da yaza bilərəm amma azıcık, daima baş verir. Daima baş verir birincisində olacaq. İkincisində olacaq, harada gedir? Yalnız tərkibində xlorofil olan yaşıl hüceyrələrdə, tənəffüsü isə bütün hüceyrələrdə olacaq. Bütün hüceyrələrdə. Bütün hüceyrələrdə. İndi ondan sonra olacaq. Oksigen xaric olunur. Hara xaric olunur? Oksigeni, yəni udur. Oksigeni udur. Sonra karbon qazı udulur. Təbii ki də karbon xaric olunur tənəffüsdə. Biraz balaca balaca. Karbon xaric olur. Karbon xaric olur. Üzvi maddələr əmələ gəlir, sonra isə təbii ki də parçalanır. Parçalanır. Sonra ən sonuncu enerji udulur, sonra isə ayrılır. Sonra qurtardı bu tapşırığımız. Sonra keçək. Nə öyrəndinizdə? Təbii ki də 1 ilə 2 eynidir. Yəni əksər orqanizmlər həyat fəaliyyəti prosesində oksigeni udur və isə karbonu xaric edir. Bu proses tənəffüs adlanır. Burada sizə fotosintezi yəni çaşdırmaq üçün qoyub. Burada olacaq tənəffüs. Bir saniyə. Yəni fotosintez olmayacaq. Fotosintezi unudun, tənəffüs olacaq. Çünki cümləni diqqətlə oxusaz, başa düşəcəksiniz. Nədir? Elə mətnin içərisində də var. Aha, keçək. Öyrəndiklərinizi yoxlayın. Öyrəndiklərinizi yoxlayın da nə deyir? Deyir, buraxılmış sözləri əlavə edin. Buraxılmış sözləri əlavə edin. Gəlin, əlavə edək. Bitkilər tənəffüs zamanı nəyi udur? Təbii ki də oksigeni. Oksigeni. Səhqəsiz edilərəm, amma deyilişdimdə də qulaqsa bilərsin. Bitkilər tənəffüs zamanı oksigeni udur. Bitkilər tənəffüs zamanı karbonu xaric edir. Karbonu xaric edir. Sonra tənəffüs zamanı üzvi maddələr bayaqlarda dedim, parçalanır, ayrılır. Sonra bitkilər sutqanın hər vaxtı, yəni sutqanın hər vaxtı tənəffüs edir. Yəni hər vaxtı, yəni ola bilsin ki, hər vaxtı tənəffüs edirlər. Biz də hər vaxtı tənəffüs edirik. Hər vaxtı, yəni nəfəs alırıq.
Sonra bitkinin organları tənəffüs edir. Bitkinin bütün organları. Bütün organları tənəffüs edir. Sonra keçək 6'ya. 6'da fotosintez zamanı. Təbii ki de fotosintez zamanı əmələ gələn oksigen tənəffüs zamanı istifadə olunan oksigenden çoxdur. Bu da bizim yayınımızın. İndi keçək ikinciyə. İkincidə nə deyir? Deyir, aşağıdakı anlayışdan ən az ikisini istifadə edilmə cümlə qur. Mən cümlə qurmuşam. Özünüz də farklı cür yaza bilərsiniz. Məsələn, mən belə bir şey yazmışam. Dərizikdəki ağızcıqlar fotosintezdə iştirak edir. Dərizikdəki ağızcıqlar fotosintezdə iştirak edir. Şimdi cümləmi də deyim. Tənəffüs zamanı üzvü maddələr parçalanır. Mən çox yazmışam ama ikisini sizə nümunə göstərdim. Yenə həmin söz deyirəm, bunu öyrənməsiniz. Yəni sizin yaxşılığınıza görə deyirəm. Bunu öyrənsəniz gözəl olur. Sağ olun.